Bakıda Azərbaycan Fashion Week rəsmi moda həftəsinin 7-ci mövsümünün açılışı olub. Bu dəfəki moda həftəsi Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinə həsr edilib. Moda həftəsinin açılışından öncə mətbuat nümayəndələrini bir araya gətirən konfrans keçirildi. Mətbuat konfransında tanınmış xarici modelyer və dizaynerlərlə yanaşı yerli moda mütəxəssisləri də jurnalistlərin suallarını cavablandırdı. Fransız modelyer Patrick Boffa kolleksiyasını nümayiş etdirmək üçün Bakıda olduğundan məmnunluğunu ifadə etdi. Əslən Mərakeşdən olan Fransa Moda İnstitutunun yetirməsi Kerim Tasi tədbirin təşkilinin keyfiyyətini vurğulayaraq möhtəşəm həftənin baş tutacağına əminlik ifadə etdi. Moda həftəsini həm Fransanın, həm də Mərakeşin Azərbaycandakı səfirlikləri dəstəkləyir. Fransanın ölkəmizdəki səfiri Aurelie Bouches və Mərakeşin Azərbaycandakı səfiri Məhəmməd Adil Embarş bildirdi ki, Azərbaycan modelyerlərini dünyada tanıtmaq və onların xarici ölkələrin mütəxəssisləri ilə əlaqələr qurmalarında yardımçı olmaq üçün Azərbaycan Moda Həftəsini dəstəkləyirlər. Sonra azərbaycanlı modelyerlər onlara ünvanlanan sualları cavablandırdılar. İlk olaraq tanınmış azərbaycanlı modelyer, dizayner, əməkdar incəsənət xadimi Fəxriyə Xələfova çıxış etdi. Bildirdi ki, moda həftəsində 100 ildə dəyişən Azərbaycan qadınının obrazları canlandırılacaq. Mətbuat konfransında Kəngərli, Forte Fashion, Ajor kimi Azərbaycan brendlərinin də təqdimatı oldu. Bu sərgidə mənim də geyimlərim yer alıbdır. Ona görə ki, kolleksiyamda çox unikal geyimlər var. Onların arasında Azərbaycan bayrağını simvolizə edən bir geyim. Onu mən 2003-cü ildə yaratmışdım. Sonra elə bir geyim var ki, orada ornament olaraq buta çox böyük həcmdə göstərilibdi. 74 sm-dir, hətta bu rekorddur. Yəni geyimdə belə böyük buta ornamenti yoxdur. Bu geyimi də sərgiyə təqdim etdim. Bu il təqdim etdiyim kolleksiyanın əsas motivi kimi, əsas ornamenti kimi mən nar motivini seçmişəm. Ona görə ki, hal-hazırda bu ornamenti mən bir gözəl ornament kimi təqdim eləmək istəyirəm. Yəni kolleksiyam vasitəsilə bildiyimiz kimi qədim zamanlardan məhz nar ornamenti motivi Azərbaycan incəsənətində, tətbiq incəsənətində çox istifadə olunubdur. Daha sonra moda həftəsinə start verildi. Xarici modelyerlərin kolleksiyaları ilə yanaşı azərbaycanlı modelyerlərin də geyim təqdimatları çox maraqla qarşılandı. Azərbaycanlı modelyer, dizayner, əməkdar incəsənət xadimi Fəxriyə Xələfovanın geyim təqdimatı möhtəşəmliyi ilə seçildi. Dəfilədə yer alan geyimlərin hər biri göz oxşuyub, zövqlü insanlara daha da gözəllik bəxş etdi. Fəxriyə Xələfovanın geyimlərini izləyən hər kəs Azərbaycan qadınlarının gözəllik və dəb tarixinə səyahət etmək imkanı qazandı. Göz önündə 100 ildə dəyişən qadın obrazları canlandırıldı. Dəb həftəsinin qonaqları sözün əsl mənasında son əsrin dəb təkamülünün şahidi oldu. Öz fəaliyyəti dövründə yüksək səviyyəli təşkilatçılığı və ölkənin moda hadisəsinin aparıcısı statusunu qazanması sayəsində Azərbaycan Fashion Week-in təşkilat komitəsi ölkənin və regionun fashion cəmiyyətində tanınması üçün bir çox tərəfdaşlıq müqavilələri bağlayıb. Hazırda Mercedes-Benz, Fashion Week Russian, Kazakhstan Fashion Week, Tbilisi Fashion Week, Caspian Fashion Week, Belarus Fashion Week, Krasnodar Fashion Week, Volga Fashion Week Azərbaycan Fashion Week-in tərəfdaşlarıdır. Moda həftəsi mayın 19-una dək davam edəcək. Xəyalə Məmmədova, Şakir Qurbanov, Vüsal Vidadi oğlu, Əfqan Poladlı, Azərtac.